Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, Sabirabad rayonunda 50 baş bax belə bordaq quzuları satılır, buyurun baxın. Diri çəkiləri 34 kilodan 37 kiloya qədər var. Buyurun baxın. 50 baş quzudur. Kim almaq istəsə qardaşın əlaqə nömrəsini yerləşdirəcəm. Əlaqə saxlaya bilər. Yəni belə içindən seçib götürmək də olar. Kom götürmək də olar. İki variantın ikisi də qardaş təklif edir. Buyurun baxın kim almaq istəsə əlaqə saxlaya qardaşın əlaqə nömrəsini yerləşdirəcəm. YouTube'da yazılı yerde qardaşın əlaqə nömrəsi olacaq. Yəni videonun üstündə yox, yazılı yerdə qardaşın əlaqə nömrəsi olacaq. Əlaqə saxlaya bilərsiniz. 50 baş quzudur. Buyurun bax. Yine qeyd edirəm, diri çəkilərdə 34 kilodan 37 kiloya qədər var. Buyurun, bax. Yəni, tərəzi ilə çəkilib, dəqiq çəkilərdir, yəni. Kim almaq istəsə, bir yerdən də satılır, belə içindən seçilib, köklərini də sata bilər. Almaq istəyənlər qardaşına əlaqə saxlaya bilər. Sağ olun, var olun. Gələn videolarda görüşmək ümidi ilə.